Mən də sənin kimi Azərbaycanlıyam Həsən o ofisial Lizey fəmə dəstək ol mənə Mən də sizin dəstəyinizi gözləyirəm Abunə ol zəyfə mən nə qədər Sağlıq yanımızda olun Sabah öləndən sonra bizi paylaşmanıza ehtiyacımız yoxdur Sevirik sizi Həkməli babu yolunda Beş dənə iki otaqlı Hərəsi 50 kvadrat olan evinə üst soddadıq Hamısı birlikdə təcili Satılır müəyyən məbləy Maşınlar partir olunur Qiyməti 170 min manat Telefon 050-395-95 09 Gər alamısı sənin ola bilər Həkməli babu yolunda Holun kənarında iki obyekt və bir ev Satılır obyektlər Kirayəyə dədir 1-70 O biri 18 kvadratdır Ev 124 kvadratdır Evdə obyektə yararlıdır Obyektlər hazır kirayədədir Hamısı birlikdə satılır Qiyməti 300 min manatdır Telefon 050-395